Bir daha xatırladırıq ki, Gəncə şəhər icra hakimiyyətində koronavirusla mübarizə çərçivəsində operativ qərargah və qaynar xətt yaradılıb. Həmin qərargah şəhər ərazisindəki qurumlar arasında xüsusi karantin rejiminə əməl olunmasına nəzarət etməklə yanaşı, daxil olan müraciətlərin təhlilini də aparır. Bu günlərdə qərargaha edilən müraciətlərin nəticəsi olaraq Gəncə şəhər icra hakimiyyəti tərəfindən 100-dən artıq şəhər sakininə ərzaq yardım edilib.